Kanal 13'ü bütün əməkdaşlarına üstünsüz təşəkkürümü bildirirəm, minnətdarlığımı bildirirəm. Mən çox istəyərdim ki, doğrudan da bu problem axıra qədər həllini tapsın. Mən inanıram ki, Ülviyyə doktor Fatimaya doğru düzgün qiymət verəcəkdir. Kanalımıza müraciət edən Şükufə Qasımova bildirir ki, onun problemi Kanal 13 tərəfindən işıqlandırıldıqdan sonra öz həllini tapıb. Belə ki, o az yaşlı Fatimənin Abşeron Mərkəzi Xəstəxanasının həkimi Ülviyyə xanım tərəfindən nəzarətə götürüldüyünü deyir və onu da əlavə edir ki, ailəyə iyulun 1-də qəbul ediləcək meyarlara əsasən Fatimiyə əlillik təyinatı veriləcəyinə dair söz verilib. Nəzərinizə çatdırmaq istərdim ki, sizin çəkilişdən sonra belə deyək də, Abşeron Mərkəzi Xəstəxanasının həkimi Ülviyyə doktor Fatiməni doğrudan da çox qayğı ilə gülər üz belə deyək də, mehribancasına qəbul elədi və onu özü bütün əyanı müayinələrdən keçirdi və sənədləri ilə tanış oldu bir daha və belə bir nəticəyə gəldi ki, həqiqətən də uşaqda xəstəlik aşkarlandığı üçün əlillik belə deyək də, əlamətləri olduğu üçün və belə bir məsləhət gördü ki, ayın 1-də, gələn ayın 1-də, iyul ayının 1-də yeni meyarlar qüvvəyə minir, bilirsiniz. Və o meyyanlara əsasən Fatimə bir daha müayinələrdən keçərək və yeni sunulan belə deyək də, dərəcələrdən əlillik təyin olunacaq və buna bizə söz verdi ki, məsələ öz həllini belə müsbət tapacaq və mən Kanal 13 bütün əməkdaşlarına üstünsüz təşəkkürümü bildirirəm, minnətdarlığımı bildirirəm. Mən çox istəyərdim ki, doğrudan da bu problem axıra qədər həllini tapsın. Mən inanıram ki, Ülviyyə doktor Fatiməyə doğru düzgün qiymət verəcəkdir. Və mən onun bugünkü rəftarına doğrudan da həqiqətən də hörmət bəsləyirəm. Yəni, bugün rəftarı çox daha keçən dəfədəki kimlər nisbətən daha mülayim, daha doğrudan da ürək açan oldu ki, xəstəni bu cürə qəbul etmək lazımdır, xəstəyə qayğı ilə yanaşmaq lazımdır və xəstənin xəstəliyinin yüngülləşməsi üçün həkimin o nəvazişindən, qayğısından çox şey asılıdır. Və bugün həkim doğrudan da öz mən belə deyərdim ki, yəni başa düşdü xəstəni. Bax, doğrudan da bugün həkim xəstəni başa düşdü. Mən sizə də təşəkkür edirəm. Ülviyyə xanıma da təşəkkür edirəm. Yəni, bunu özümə borc bildim ki, bu sözləri sizə çatdırım. Bütün istərdim ki, bax, problemlər bütün həllini, bax, bu cürə müsbət həllini tapsın.